anaydan zavallı hala şeydir. Yine başı değdi duman beni yaşıyor her zaman. Canay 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 can zavallı hala şeydir. Zavallı hala şeydir. Sen bak. Bay aksakal.
Hadi ver anahtarı. Bu lataraya biletini istirem veririm size. Bu uduşludur. Aha. Özüm şahsen bunu yazıp udmuşam. Ne lan işte? Asakal bu 47 bin buradadır mı sen? Bəli. Ay bu jackpot buradadır mı? Ay mübarek. Bunu git pulu yarsın sen götür. Yarsın da mənə gəl. Az əlimlə yazmışam. Buyurun bu sağ əlimlə. Öpür əlimlə. Arada sol əlimlə. Eşlisən, eşlisən Şəri. Deyirəm biz o boyda plan qurduq da, bunun başını oynasaq da, bunun başını oynasaq. Bu sən demə tüp oymuşdu, hə? Bu sən demə tüp oymuşdu, öz götdü pulun yarısını verdi bizə, kim versə? Biz o boyda plan qurmuşuq, bunun başını oynasaq. Siz yenə mənə plan qurmuşsun? Axtaqqal, bağışda, o yerin kəsib çıxartaram, bağışda oynayın. Hə, siz bilirsiniz belə, baş enliklər. Ol başı çatmır. Gəlmişsiniz nağara ilə, zırna ilə, mənim başımı allatmağa. Çıx, çıx, heç səs demirəm, çıx. Lazım başı çatmır. Çıx, baş enlik, bugün yapıştırıb gəl, çıx. Çıx ha! Çıx ha! Adamlığını... Bayra çıx! Siz de çıxın! Çıx! Ne bileyim, dam bana bak! Çıx ha! Çıx! Çıx! Sen de faşist zehlem gelirsen çıx bari itiyi versen! Çıx!